Bişirəcəksən bugün tort, bilirəm onun yanında olacaq salat. Bəli. Mən səninlə hər yerə gedərəm, İraq-Iraq. Mən səninlə hüzrə getmərəm. Gülər ya. Allahu Ekber ha. Nə gözəl insansız siz. Bir dəqiqə dayandı, yenə gəldi. Bey səni hə. Ay cəmahat. Yo, yox, onu yox. Ay millət. Eləmə. Ay xalq. Of Fərid, of. El, oba. Mani olma. Mən gəldimi kimi de, kimi deyim. Sən neymişsən, Eyma? Sən niyə dincəlmirsən? Gəl səni yola salaq evə. Nə bilim valla. Hə, valla. 11 dekabr saat 13-də ARB-də. Səhlən də getmirəm. Səndən, acığım da getmir səndən. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura, Kristalex Qab Yuyan Maye, West Mətbəx və Məişət Avadanlıqları.